Azərbaycan Mina Təmizləmə Agentliyi Tərtər rayonunun işğaldan azad edilmiş ərazilərində mina axtarma əməliyyatlarını davam etdirir. Rayonun Çaylı, Suqovuşan və Talış kəndi ərazilərinin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi işinə şəxsi heyətlə bərabər mina axtaran itlər də cəlb edilib. Əməliyyatlarda kənardan idarə olunan mina təmizləyən maşınlardan da istifadə olunur. Bu texnikanın vasitəsilə daha geniş sahədə və təhlükəsiz şəkildə təmizləmə həyata keçirmək mümkündür. Mina təmizləmə əməliyyatlarının sürətlə aparılması üçün agentliyə müvafiq təlim kursları keçən yeni əməkdaşlar da cəlb olunub. Bu işin məsuliyyətini və dəqiqlik tələb etdiyini bilən mina axtaran əməkdaşlar mülki vətəndaşlara da diqqətli olmağı tövsiyə edir. Xatırladaq ki, aprel ayı ərzində Tərtər və Zəngilan rayonları ərazisində bir nəfər mülki, bir nəfər hərbiçi olmaqla iki nəfər mina partlayışından xəsarət alıb. Xanım Mircəfərli, Novruz Vəliyev, Dünya TV.